Sevənlər peyman kəsər, məhəbbətdir hər əsər. Bir vurardı qəlbimiz, yazılmazdı şeyimiz. İkimizdən birimiz dünyaya gəlməsəydi, İkimizdən birimiz dünyaya gəlməsəydi, İkimizdən birimiz dünyaya gəlməsəydi, bu günü görməsəydik, görən nə baş verərdi? Ceyran xanımı əməlli başlı kövrətdiniz ha, Firuzə xanım. Ha, o şəkillər mi, xatirələr mi sizi kövrətdi yəqin ki, ha Ceyran xanım? Yəni, bilirsiniz nə dərəcə, o şəkillərə baxdım, çox sağ olun, minnətdarım. Rəkdən minnətdarım ki, siz bunları yada salmışsınız. Hə, bunları. Onlar da hamısı mənim cavanlığım, mənim
enişli, yoxuşlu yollarım. Var yox bir balamı dişimə tutub soyuqlarda, qarda, çoğunda, pambıq tarlalarında. Hansı idiniz siz? Bir dala qayıdaq o şəkilə. Firuzə xan burada haradaydı? Bu şəkildən biraz dala qayıdın. Hə, ondan qabaq. O Nisədir. O Nisə xanımdır. Bu, bu kimdir? O mənim, mənim, mənim. Bu sizsiniz, hə? Bu sizsiniz. Hə, hə. O Firuzədir. Zahir Zahir, qısqaçlar zəhərmişdir. Allah haqqı. Belə, naturaldır. Ama nə göçək qızları olubları bunu. Nə göçək qızları olubları. İndi gör Ceyran xanımı başına çəkirmiş sizin əlinizdən. Reklamlardan sonra buradayıq, davam eləyəcəyik.